İlin əvvəlində qarşımıza qoyduğumuz vəzifələr icra edilir. Ölkəmiz inamla inkişaf edir. Böyük infrastruktur layihələri icra edilir. Ümumi iqtisadi vəziyyət çox müsbətdir və bu özünü rəqəmlərdə də əks etdirir. İqtisadiyyatımız bu ilin 6 ayında 2,4% artıb, qeyri-neft sektorumuz 3,2% artmışdır. Ən sevinici göstərici qeyri-neft sənayedədir. Burada artım 15,7%-dir. Bu, onu göstərir ki, son illərdə sənayeləşmə siyasətimiz gözəl nəticələr verir. Sənayemizin qeyri-neft sektoru rekord adımlarla irəliləyir. Bu sahədə əlbəttə ki, bu il istifadə verilmiş iri müəssisələrin rolu kifayət qədər böyükdür. Bildiyiniz kimi, karbamid zavodu, sokar polimer zavodu istifadə verilmişdir və bu zavodların istehsal həcmi kifayət qədər böyükdür. Eyni zamanda orta-kiçik sahibkarlığın inkişafı üçün lazım addımlar atılır və beləliklə 6 ayda 15,7% artan qeyri-neft sənayemiz əlbəttə ki, çox sevindirici haldır. Kənd təsərrüfatında da rekord göstərici əldə edilib. Kənd təsərrüfatı bu ilin 6 ayında 13% artmışdır. Xüsusilə bitkiçilik hesabına bitkiçilik 25% artmışdır. Yəni, bu onu göstərir ki, qoyulan investisiyalar, aparılan islahatlar, verilən subsidiyalar, kənd təsərrüfatına elmi yanaşma öz nəticəsini verməkdədir və əminəm ki, gələcək illərdə kənd təsərrüfatı dayanıqlı şəkildə inkişaf edəcək və beləliklə həm məşğulluğun artırılmasına, eyni zamanda kənd təsərrüfatı ixracının artırılmasına xidmət göstərəcəkdir. Ticarət dövriyyəmiz də kifayət qədər artıb 20%-dən çox və qeyri-neft ixracımız 15% artmışdır. 6 ayda ölkə iqtisadiyyatına 6 milyard dollardan çox sərmayə qoyulub və bu sərmayənin böyük hissəsi qeyri-neft sektoruna qoyulan sərmayədir. İnflyasiya cəmi 2,5%-dir. Bu da yaxşı göstəricidir. Əhalinin gəlirləri 6,6% artmışdır. Büdcə daxil olmaları Vergilər Nazirliyi Dövlət Gömrük Komitəsinin xətti ilə 440 milyon manatdan çox artmışdır, yəni plandan əlavə yığılmışdır və bu da aparılan islahatların təzahürüdür. Bir sözlə, bütün iqtisadi göstəricilər onu demə əsas verir ki, biz düzgün istiqamətdə inkişaf edirik və qarşıda duran bütün vəzifələri icra edirik. Bildiyiniz kimi, bu ilin əvvəlindən çox böyük sosial paket təsdiqləndi və bu sosial təşəbbüslər 4 milyondan çox insanı əhatə edir və çox önəmli addımlar atılmışdır. Minimum əmək haqqı, minimum pensiya əhəmiyyətli dərəcədə qaldırılmışdır. Birinci dəfə 40%, ikinci dəfə də sentyabr ayından bu artıq ödəniləcək. Yenə də 40% artmışdır və bütövlükdə təxminən 2 dəfə minimum əmək haqqı qaldırılır. 130 manatdan 250 manata çatdırılır. Pensiya isə 116 manatdan 200 manata çatdırılır. Bu da çox əhəmiyyətli artımdır. Və əlbəttə ki, buna böyük maliyyə vəsaiti lazımdır. Və biz əlavə gəlirlərimizin demək olar ki, tam həcmini sosial sahəyə yönəldirik. Çünki sosial sahə bizim üçün prioritet sahədir və hər zaman bu sahə diqqət mərkəzində olubdur, bugün də belədir. Azərbaycan vətəndaşlarının rifahı, onların yaşayış səviyyəsi daim diqqət mərkəzindədir. Və imkan daxilində bu məsələləri biz həll edirik. Onu da bildirməliyəm ki, bu sosial paketin həyata keçirilməsi üçün çox böyük maliyyə vəsaiti tələb olunur. Bura biz sosial müavinətləri əlavə eləyə bilərik. Oradakı təxminən 2 dəfə artım var
Mecburi köşkünlere verilen muavinet 50% artmıştır. Problemli kredilerle bağlı olan mesele öz həllini tapmıştır. Diğer sosyal teşebbüsler ireli sürülmüştür. Ve bu bir de onu gösterir ki, bizim siyasetimiz sosyal yönümlü siyasettir. Programın bu teşebbüslerin hayata keçirilmesi ile alakadar görülmüş işlerle bağlı söz verilir Emek ve Sosyal Müdafiyesi Naziri Salih Babayeva bu məlumat verir. Mertan Hocam, siz ilin önünde əvvəlində bəyan etmişsiniz ki, bu sosyal inşaatlarla çok fərqli bir olacaktır. Sizin təşəbbüslərinizlə iki böyük sosial islah paketi qəbul edildi və bu sosial islah paketləri birinci paket 3 milyon insanımıza əhatə etdi və ümumi illik onun maliyyə tələbi 1.6 milyar manata bərabər idi. Bu sosial islah paketi artıq tam şəkildə icra olundu və həm pensiyaçılarımızın, həm işləyən vətəndaşlarımızın əmək haqları artırıldı. İkinci sosial paketlə bağlı da hazırlıq işləri artıq yekunlaşmışdır və sentyabr ayının 1-dən etibarən minimum əmək haqqı 250 manata çatdırılması, dövlət sektorunda çalışan əlavə 400 min insanın kateqoriyalarından asılı olaraq 20-50% aralığında onların əmək haqqlarının artırılması, eyni zamanda oktyabrın 1-dən etibarən 750 min pensiyaçının pensiyasının artırılmasından bağlı bütün hazırlıq işləri artıq yekunlaşdırılmışdır. Ümumilikdə hər iki paketin ümumi dəyəri cari il üçün 2,3 milyard manatdır, növbəti il üçün 3 milyard manatdır və 4,2 milyon insanımızı əhatə edəcəkdir. Və minimum əmək haqqında demək olar ki, 2 dəfəlik artım, pensiyada, minimum pensiyada 72%-lik artım nəticəsində Azərbaycanda minimum pensiya NDV məkanında alıcılıq qabiliyyəti üzrə birinci göstərici olacaqdır. Minimum əmək haqqı isə yenə də alıcılıq qabiliyyəti üzrə NDV məkanında ikinci göstərici olacaqdır. Əlavə olaraq, tapşırıqınıza uyğun olaraq müavinət və təqaüdlərin artırılması sahəsində görülən işlər ümumilikdə 1.3 milyon insanımızı əhatə elədi və bunlardan 300 mindən artıq məhz əlilliyi olan şəxslər idi, 500 minə qədər məcburi köçkünlər, 100 mindən artıq tələbə və gənclər idi və ümumilikdə baxdıqda bu müavinət və təqaüdlər əhalinin sosial cəhətdən ən həssas təbəqəsinə əhatə etdi və onların gəlirləri çox əhəmiyyətli şəkildə bunlar çərçivəsində artırıldı. Digər bir sizin sosial təşəbbüsünüz olaraq ötən ilin sonlarında qanunvericiliyə edilmiş dəyişiklik nəticəsində ciddi şəkildə sosial sığorta amnistiyası ölkəmizdə elan edildi və 2016-cı ilə 2018-ci ilə qədər sosial sığorta sahəsində cüzi ödəniş etmiş şəxslərə belə 25 il sığorta stajı təqdim edildi. Və bunun nəticəsində yanvar ayının 1-dən etibarən pensiya, avtomatik pensiya təyinatına başlanıldı və avtomatik pensiya təyinatı bugünə artıq 13 min insanımızı əhatə edibdir. Onlar hər hansı bir ünvana getmədən, hər hansı bir müraciət etmədən pensiya təyinatlarını ən səmərəli, effektiv və sürətli şəkildə əldə ediblər və bu siyasətin davamı olaraq bu sahədə şəffaflığın və effektivliyin təmin edilməsi üçün il ərzində pensiyaya çıxan vətəndaşlarımızın 80% əhatə olunacaqdır və digər avtomatlaşdırma tədbirləri də davam etdiriləcəkdir. O cümlədən müavinət və təqaüdlərin təyinatında da avtomatlaşma tədbirləri bitdikdən sonra cari il üçün 180 min müraciətin tam şəkildə proaktiv qaydada vətəndaşların hər hansı bir ünvana getməyinə ehtiyac olmadan təmin edilməsi həyata keçiriləcəkdir. Özünün məşğulluq proqramı ilə bağlı hansı işlər görülür? Çünki ilin əvvəlində biz haradasa planlaşdırırdıq ki, 7 min insanı əhatə edəcək, amma həyat göstərir ki, rəqəm artır və tələbat da artır. Yəni, bu sahədə hansı işlər görülüb və nə qədər əhatə dairəsi genişlənəcək bu proqramda? Cənab Prezident, sizin tapşırığınızla ötən il 6 min ailəni biz əhatə edə bildik və 6 min ailəyə mikro və kiçik biznesinin başlanması üçün aktivlər təmin edildi. Bugün bu il üçün sizin göstərişinizə müvafiq olaraq işçidən sığorta fondunun büdcəsinə müvafiq dəyişiklik edildi və əlavə vəsait cəlb edilməsi nəticəsində 10 min ailənin bu il özünü məşğulluq proqramı ilə əhatə edilməsi planlaşdırılır. Müraciətlər çoxdur, əhalinin çox böyük marağı, çox böyük rəğbəti var bu proqrama və cari ildə ilk 6 ay ərzində 45 minə yaxın müraciət gəlmişdir. Bunları nəzərə alaraq ötən ildən olan qalan, növbədə qalan insanları və bu il müraciətçilərin içində isə əlilliyi olan şəxslərimiz, məcburi köçkünlərimiz, şəhid ailələri və digər həssas kateqoriyadan olan insanlara üstünlük verilir. Artıq 4 min nəfər bu il təlimlərdən keçirilibdir, 1100 nəfər aktivlərini əldə ediblər və əlavə olaraq da
BMT inkişaf proqramı layihəyə cəlb edilibdir. 1000 nəfərə yaxın ailə məhz BMT inkişaf proqramı tərəfindən təmin ediləcəkdir və sizin göstərişlərinizə müvafiq olaraq Dünya Bankı ilə müzakirələr yekun mərhələyə çatıbdır. Sentyabr ayında Dünya Bankı layihə təklifini Azərbaycan hökumətinə təqdim edəcəkdir və gələn ildən də Dünya Bankı da bu layihəyə qoşulacaqdır. Ümumilikdə layihənin ilkin göstəriciləri çox müsbətdir. Əlbəttə ki, illik dövrün nəticəsində yekun monitorinqin nəticələrini bildirmək olar, amma ilk 6 ayın göstəriciləri göstərir ki, əhalinin həm böyük rəğbəti var, həm də ciddi şəkildə bu mexanizmin yararlanılır. Bəli, beynəlxalq maliyyə qurumları ilə də biz bu məsələləri müzakirə eləmişik və Dünya Bankı ilə bu ilin əvvəlində müzakirələr aparılıb və biz onları bu proqrama dəvət etdik. Dünya Bankının bu proqramda iştirakı bizə əlavə, təbii ki, maliyyə resursu verəcək. Və may ayında açılan DOST mərkəzinin fəaliyyəti haqqında nə deyə bilərsiniz? Cənab Prezident, sizin iştirakınızla DOST mərkəzi açıldıqdan sonra çox böyük bir həqiqətən rəğbət toplayıb da artıq 2 aylıq bir dövr ərzində, 2 aydan biraz artıq dövr ərzində 20 min vətəndaşımız müraciət edibdir və hər bir müraciətçi xidmət gördükdən sonra orada elektron qaydada xidmətin səviyyəsini qiymətləndirir. Bugünə vətəndaşlarımızın məmnunluq, tam məmnunluq səviyyəsi 93%-ə keçibdir. 4% əlavə olaraq qismən məmnun vətəndaşlarımızdır. Biz bu göstəricinin daimi bu şəkildə saxlanmasına çalışacağıq. Bugün artıq 126 xidmətin hər biri DOST mərkəzində göstərilə bilir və sizin göstərişlərinizə uyğun olaraq ilin sonuna dək növbəti mərkəzin açılması üzərində ciddi iş aparılır və hal-hazırda 3 daha mərkəzin üzərində iş aparılır. Düşünürük ki, ilin sonuna və növbəti ilin birinci rübünə bu 3 mərkəzdə açılacaqdır və beləliklə biz Bakının 80%-ini əhatə etmiş olacaq. Növbəti ilərində daha bir mərkəz açıldıqdan sonra Bakı şəhəri tam əhatə olunacaqdır və regionlarımızda da DOST mərkəzlərinin açılması sahəsində iş başlayacaqdır. DOST mərkəzi, DOST konsepsiyasının bir halqası da elektron və onlayn xidmətlərə göstərilməsi məsələsidir. Bununla bağlı da orada çox müasir çağrı mərkəzi qurulmuşdur və vətəndaşlarımızdan gələn müraciətlərin sayından və onların məmnunluq səviyyəsindən görünür ki, çağrı mərkəzi vasitəsilə bir çoxları öz xidmətlərini əldə edirlər, hətta mərkəzə gəlməyə də çox ciddi ehtiyac duymurlar. Düşünürük ki, DOST mərkəzi sizin növbəti bir təşəbbüsünüz olaraq Azərbaycanın bir brendinə çevriləcəkdir və Beynəlxalq Sosial Təminat Agentliyinin Avropa Forumu may ayında Bakı şəhərində keçirildi və 55 ölkənin sosial təminat agentliklərinin rəhbərləri DOST mərkəzini ziyarət etdilər və onların da ilkin qiymətləndirilməsi çox yüksək oldu və inanırıq ki, qısa müddət ərzində bu şəbəkə genişləndirilərək ölkə ərzində tam şəkildə xidmət edə biləcəkdir. Əyləşin, bu ilin əvvəlində 4-cü regionların sosial-iqtisadi inkişafı dövlət proqramı qəbul edilib. Bu proqram çox geniş miqyaslı proqramdır və proqramın icrası nəticəsində bugünə qədər öz həllini tapmayan məsələlər də öz həllini tapacaq. Baxmayaraq ki, son illərdə infrastruktur layihələri ilə bağlı bir çox işlər görülmüşdür. Bildiyiniz kimi, bu sahə bizim üçün prioritet sahədir və həm elektrik enerjisi ilə təchizat sahəsində görülmüş işlər, qazlaşma sahəsində, içməli su, suvarma layihələrin icrası sahəsində bir çox işlər görülüb və gözəl nəticələr var. Beləliklə, Azərbaycanda qazlaşmanın səviyyəsi 96%-ə yaxınlaşır. Bu, nadir ölkələrdə bu qədər qazlaşma aparılır. Elektrik enerjisi ilə bağlı böyük generasiya gücləri yaradılmışdır və Azərbaycan bu baxımdan yenə də ön sıralardadır. Çünki biz öz enerji təhlükəsizliyimizi təmin edə bilmişik və bu il mövcud stansiyalarda aparılan yenidən qurma işləri nəticəsində əlavə generasiya gücü əldə ediləcək. Bütün bölgələrimizdə içməli su layihələri icra edilir və bu ildə bir neçə şəhərin içməli su problemi həll olunacaq. Buna da çox böyük diqqət göstərilir və hər il təxminən 100 min hektar torpağın suvarması ya yaxşılaşır, ya da ki, suvarılmayan torpaqlara su çəkilir. Bu da çox önəmli məsələdir və bu məsələ ilə bağlı əlavə addımlar atılacaq. Dövlükdə ilin əvvəlindən icra edilən proqramın əsas göstəriciləri haqqında İqtisadiyyat Naziri Şahin Mustafayeva söz verilir. Mühtərəm cənab, həqiqətən
Efendim, siz 2004 yılından başlayarak ülkeli regionların sosyal iqtisadi inkişafına büyük dikkat edilmişsiniz ve apardığınız sosyal iqtisadi inkişaf strategiyasının esas istiqamətlərindən biri de məhz regionların tarazlı ve davamlı inkişafıdır. Qeyd etdiyiniz kimi artık bu ilin əvvəlində təsdiq etdiyimiz 4-cü dövlət sosyal iqtisadi inkişaf dövlət proqramı icrasına başlanmışdır. 3 dövlət proqramı böyük uğurla icra olunmuşdur və yekun məqsəd olaraq əhalinin rifah halının yüksəlməsinə yönəlmiş bu dövlət proqramlarının icrası sözün əsl mənasında Azərbaycan regionlarının simasını dəyişmişdir, köklü sürətdə dəyişmişdir və regionların indiki vəziyyəti 15 il bundan öncəki vəziyyətdən həqiqətən fundamental dərəcədə fərqlənir və bunun icrasında qəbul etdiyiniz proqramların rolu müstəsna əhəmiyyət kəsb edir. Qeyd etdiyiniz kimi, bu ilin əvvəlində növbəti proqramın icrasına başlanmışdır. Bu proqramın icrası uğurla davam etdirilir. İlk növbədə infrastruktur layihələrinin icrasına yönəldilmiş bu proqramın əsas istiqaməti olaraq dövlət investisiya proqramının proqramda nəzərə tutulan vəsaitlərin əsas hissəsi bu məqsədlə yönəldilmişdir. Eyni zamanda kommunal xidmətlərin səviyyəsinin yüksəldilməsi, infrastruktur təminatının yaxşılaşdırılmasına yanaşı, sosial infrastrukturun yaxşılaşmasına da yönəldilmiş bu proqram ciddi nəticələr verir. Həmçinin dövlət proqramının icrası kənd yerlərini də əhatə etməklə məşğulluğun təmin olunması istiqamətində atılan vacib addımlardan biridir və bugün artıq qeyd etmək olar ki, regionlarda yaradılan biznes mühiti, regionlarda yaradılan kənd təsərrüfatı və sənaye inkişafı üçün infrastruktur artıq öz bəhrəsini verməkdədir və regionlarda məşğulun təmin olunmasına əsas rol oynayır. Mən regionlarda yaradılmış 9 sənaye parkları və məhəllələr haqqında qısa məlumat vermək istəyirəm. Artıq sənaye park və məhəllələrində 78 rezident qeydiyyatdan keçmişdir, 45 rezident faktiki fəaliyyətə başlanmışdır və nəzərdə tutulan 6.4 milyard manatlıq sərmayələrdən artıq 5.7 milyard manatlıq sərmayələr faktiki olaraq qoyulmuşdur və bu layihələrin yerinə yetirməsi nəticəsində 11 mindən çox yeni iş yerləri açılmışdır. Eyni zamanda bu layihələrin fəaliyyəti nəticəsində artıq 1.5 milyard manatlıq məhsul istehsal olunmuşdur ki, onun da 300 milyon manatlıq hissəsi ixraca yönəlmişdir. Həmçinin regionlarda iş yerlərinin açılması və məşğulluğun təmin olması istiqamətində kənd təsərrüfatı üzrə vacib olan aqroparkların və iri fermer təsərrüfatlarının yaradılması istiqamətində ciddi işlər aparılır. Tapşırığınıza uyğun olaraq 51 aqroparkın yaradılması istiqamətində ciddi addımlar atılmışdır. Artıq nəticələr var. 22 aqropark faktiki fəaliyyətdədir. Bu ilin sonuna qədər 11 aqroparkın fəaliyyətə başlanmasını gözləyirik və bu layihələrin icrası nəticəsində 2.4 milyard manat əlavə investisiya ölkə iqtisadiyyatına qoyulacaqdır. Eyni zamanda bu layihələrin icrası nəticəsində 4 mindən çox yeni iş yerləri yaradılacaqdır. Həmçinin investisiyaların təşviqi sahəsində görülən işlər də regionların inkişafına müsbət təsir göstərir. İnvestisiyaların təşviqi mexanizmi uğurlu nəticələr verir. Bugünə dək 400-ə yaxın layihələr təşviq olunmuşdur. Bunların nəticəsində 3.4 milyard manat sərmayələr qoyulmuşdur ölkə iqtisadiyyatına və bunların da nəticəsində 16 mindən çox yeni iş yerlərinin açılması artıq reallaşır. Aydındır ki, biznes mühiti üçün layiqli, səviyyəli infrastrukturun mövcudluğu əsas şərtdir və bu baxımdan qeyd etdiyiniz infrastruktur layihələrinin icrasının davamı regional proqramın əsas məqsədlərdən biridir. Siz artıq qeyd etdiyiniz elektrik təchizatı, qaz təchizatı, yolların çəkilməsi, xüsusilə kənd yollarının çəkilməsi və son illər ərzində sizin tapşırığınızla bu istiqamətdə görülən işlər doğrudan da regionlardakı vəziyyəti ciddi dəyişmişlər. Artıq kənd yerlərində mövcud olan köhnə yollarının böyük hissəsi təmir olunmuş, yüksək səviyyə qaldırmışdır və bu da həm əhalinin rifahının yaxşılaşmasına, həm də iqtisadiyyatın inkişafına çox müsbət təsir göstərir. Siz qeyd etdiniz, meliorasiya sahəsində görülən işlər
1000 kilometrlərlə kollektor drenaj sistemləri təmizlənir, artı subartizan quyular qazılır, əhalinin xidmətinə verilir. Eyni zamanda hər il siz bu proqrama ciddi diqqət göstərərək şəxsən təsdiq edirsiniz bu quyuların kənd bə kənd dislokasiyasını siz özünüz nəzarət edirsiniz və bunun da çox gözəl nəticələri göz qabağındadır. Mən xüsusilə sosial sahədə görülən işləri də vurğulamaq istəyirəm. Cənab Prezident, regionların inkişafı, sosial-iqtisadi inkişaf proqramlarının əsas məqsədlərindən biri də məhz sosial sahədə layihələrin həyata keçirilməsi idi və bu sahədə böyük həcmdə işlər görülür. 3000-dən çox məktəblər yenidən tikilib və ya əsaslı şəkildə təmir olunur. 2 il artıq yeni yanaşma da mövcuddur. Modul tipli məktəblərin tikintisinə başlanmışdır. Bu kiçik kəndlərdə, ucqar regionlarda yerləşən kənd məktəblərinə ilk növbədə aid idi və bu proqram da uğurla icra olunur. Əmin etmək istəyirəm sizə ki, bu proqramın icrası həm sosial sahədə, bu həm məktəblərə aiddir, həm uşaq bağçalarına, həm xəstəxanaların təmirinə və inşasına aiddir, mədəniyyət obyektlərinin təmir tikintisinə və əsaslı təmirinə aiddir. Bu sahədə də işlər yerinə yetiriləcəkdir. Cənab Prezident, bir daha istəyirəm, qeyd edim ki, bütün proqramda nəzərdə tutulan bütün tədbirlərin icrasına nəzarət olunur və bu nəzarət göstərir ki, siz müəyyən etdiyiniz vaxtlarda nəzərdə tutulan tədbirlər yüksək keyfiyyətdə icra olunacaqdır. Biznes mühitinin yaxşılaşdırılması istiqamətində çox ciddi addımlar atılıb və Dünya Bankının Doing Business proqramı çərçivəsində Azərbaycan 10 ən islahatçı ölkə kimi tanınır və biz 32 pillə irəliləmişik və hal-hazırda 25-ci yerdəyik. Əlbəttə ki, bu Azərbaycanda investisiyaların cəlb edilməsi üçün müsbət rol oynayır və oynayacaq və bütün aparıcı beynəlxalq maliyyə qurumları bu sahədəki fəaliyyətimizi yüksək qiymətləndirir. O ki, qaldı infrastruktur layihələrinə, əlbəttə ki, bir çox layihələr icra edilib, o cümlədən sosial infrastrukturla bağlı və bu ildə icra ediləcək, onlarla məktəb tikiləcək, 10 şəhərdə mərkəzi şəhər həstəxanası yenidən tikiləcək, yaxud da ki, əsaslı təmir olunub istifadə veriləcək, olimpiya kompleksləri, 3 olimpiya kompleksinin açılışı nəzərdə tutulur, biri artıq açılıb və digər sosial infrastruktur layihələrinin icrası ilə bağlı konkret proqramlar var, planlar var və bu bizim dövlət investisiya proqramında öz əksini tapır. Güzəşli şərtlərlə verilən kreditlərin həcmi bu il 170 milyon manat səviyyəsində idi. Bunların neçə faizi icra olunub və hal-hazırda vəziyyət nə yerdədir? Bu ilin 6 ayında 50 milyon ədək güzəşli kredit artıq almışdı sahibkarlara. 120 milyon həcmində də ilin ikinci yarısında veriləcəkdir artıq layihələr. Yapılmamış baxdıq və hazırlıq bu layihələri maliyyələşdirməyə. Yol tikintisi də Azərbaycanda geniş vüsət alıb. Son 15 il ərzində 15 min kilometr yol çəkilib. Və bu ildə kənd yollarının çəkilişi, şəhərlər arası yollarının çəkilişi nəzərdə tutulur. Hardasa 1000 kilometrə yaxın yolun çəkilişi nəzərdə tutulur və məndə olan məlumata görə 6 ayda hardasa 400 kilometrə yaxın avtomobil yolu çəkilibdir. Və bu demək olar ki, Azərbaycanda yol infrastrukturunun tamamilə yeniləşməsinə gətirib çıxardı və təsadüfü deyil ki, Davos Ümumdünya İqtisadi Forumunun hesabatında avtomobil yollarının keyfiyyətinə görə Azərbaycan dünyada 34-cü yerdədir. Əminəm ki, bizim yerimiz daha da qalxacaq, çünki bu sahəyə doğrudan da çox böyük investisiyalar qoyulur və bundan sonra da qoyulacaqdır. Mən qeyd elədim ki, bizim büdcə daxil olmalarımız artır, eyni zamanda valyuta ehtiyatlarımız artır və valyuta ehtiyatlarımız rekord həddə çatıb 49 milyard dollar səviyyəsindədir. Bu bizim böyük sərvətimizdir, böyük uğurumuzdur. Bu ilin 6 ayında valyuta ehtiyatlarımız 4 milyard dollar artdı. Biz bu vəsaitdən çox qənaətlə istifadə edirik və məhz buna görə hətta böhranlı illərdə neftin qiyməti aşağı olan
illərdə biz öz valyuta resurslarımızı qorumuşuq və artırmışıq. Və məqsəd də məhz belə idi ki, biz ildən ilə valyuta ehtiyatlarımızı artıraq və bununla paralel olaraq xarici dövlət borcumuzu da kifayət qədər əhəmiyyətli dərəcədə aşağı sala bilmişik və bir il ərzində 4% xarici borcumuz aşağı düşüb və hal-hazırda 19% səviyyəsindədir və dünya miqyasında bu ən gözəl göstəricilərdən biri kimi hesab olunur. Çünki bəzi ölkələrdə dövlət xarici borcu ümumi daxili məhsuldan da artıq olur, yaxud da ki, ona bərabərdir. Bizdə isə bu 19%-dir. Və biz bu sahədə bundan sonra da çox diqqətli olmalıyıq. Ancaq strateji əhmiyyət daşıyan layihələrə kreditlərin alınması mümkündür. Çünki bizim öz daxili imkanlarımız var və bu imkanlardan biz istifadə etməliyik. İnflyasiya qeyd etdiyim kimi 2,5%-dir, bu yaxşı göstəricidir. Manatın məzənnəsi də sabitdir və makroiqtisadi vəziyyətlə bağlı və ümumiyyətcə bu sahədə görülmüş işlərlə bağlı və planlarla bağlı Mərkəzi Bankın İdarə Heyətinin sədri Elman Rüstəmova söz verilir. Təşəkkür edirəm, cənab prezident. Bütövlükdə ölkənin makroiqtisadi sabitliyi onun xarici ticarət və daxili maliyyə balanslarının tarazlıqdan ibarətdir, ondan asılıdır. Və bu istiqamətdə artıq siz qeyd elədiniz, əlverişli şəraitdə Azərbaycanın həm xarici ticarət balansı 2,9 milyard dollar həcmində profisitlidir. O cümlədən bizim xarici ödəmə balansımız da profisitlidir. Ümumilikdə cari ildə artıq siz qeyd elədiniz 15%-dən çox bizim ixracımız artıq ümumilikdə. Amma fərqli hal olduğu üçün artıq qeyri neft ixracımız ümumi ixracdan geridə qalmır. O da 15% səviyyəsində artmışdır və qeyri neft idxalını əhəmiyyətli deməli üstələməkdədir. Neftin qiymətinin əvvəlindən 20%-ə qədər artıbdır və 66 dollardır və bizim bu daxili proqnozlardan, yəni büdcə və sosial-iqtisadi proqnozlarda qoyduğumuz deməli proqnozdan 6 dollar üstəlikdir. Artıq siz qeyd etdiyiniz kimi strateji valyuta ehtiyatlarının son illər əhəmiyyətli artmışdır və biz inamla bütövlükdə böhranın öncədəki səviyyəni bərpa etməyə doğru gedirik. 49 milyard dollar bizim ümumi daxili məhsuldan daha çoxdur və dediyiniz o xarici borcun ümumi daxili məhsula olan nisbəti göstərisi bizdə xarici ölkələrdə olan bizdə əksinə burada bizim ehtiyatlarımızın deməli ümumi daxili məhsulumuza olan nisbətidir. Bu bütövlükdə Azərbaycanın həm yüksək beynəlxalq ödəmə qabiliyyətini, həm də yüksək maliyyə təhlükəsizliyini ifadə edir. Mərkəzi Bankın özünün də valyuta ehtiyatları artır. Cari ildə biz 330 milyondan çox valyuta ehtiyatlarımızı artırmışıq, amma diqqət ona cəlb etmək istəyirəm ki, sizin qoyduğunuz məsələ valyuta ehtiyatları idarə olunmasının effektivliyinin artırılması olduqca mühüm məsələdir. Büyük vəsaitin təxminən 100 milyon dollardan çoxu biz 6 ayda xarici idarə etmədən almışıq və baxmayaraq ki, beynəlxalq maliyyə bazarlarında vəziyyət kifayət qədər də mürəkkəbdir və faiz dərəcəli aşağıdır. Bir illik olaraq 3,2%-lik deməli gəlirliklə deməli ili başa vurmağı düşünürük. Bütövlükdə manatın məzənnəsi qeyd etdiyiniz kimi sabitdir, sabit olaraq qalır və bütövlük xarici balansın müsbət olması, ixracın şaxələnməsi istiqamətində görülən işlər və valyuta təklifinin genişlənməsi və bazarda müsbət gözləntilər daxili valyuta bazarında əhəmiyyətli profisit yaradıqdır. Mən bunu sizə məruzə eləmişdim. Və bütövlükdə bu günlərisi Mərkəzi Bankın sterilizasiyası ilə birlikdə daxili valyuta bazarında 1 milyard Amerika Birləşmiş Ştatları dollarından çox profisit mövcuddur. Bu isə bütövlükdə manatın məzənnəsi nəinki bugünkü sabitliyini, həm də bütövlükdə gözlənilən sabitliyini garantiya edir. Bütövlükdə baxmayaraq ki, məzənnəmiz sabitliyidir, biz xarici rəqabət qabiliyyətimizi izləyirik tərəfdaş olan ölkələrlə, ticarət tərəfdaşlarımızla. 6 ay ərzində manatın real məzənnəsi 1,2% ucuzlaşmışdır. İnflyasiya hədəf diapazonu çərçivəsindədir, həm hökumətin, həm də Mərkəzi Bankın hədəfindən də aşağı səviyyədədir və baxmayaraq ki, siz artıq qeyd elədiniz, olduqca presidentsiz deməli sosial
deməli tədbirlər həyata keçirilir, sosial siyasət gücləndirilir, daxili tələb genişləndir. Lakin dövlət idarə etmənin yaxşılaşdırılması, görülən tədbirlər və manatın məzənnəsini sabitləyib inflyasiyanın aşağı səviyyədə formalaşmasını şərtləndirir. İnflyasiyada idarə olunmasında həm də inflyasiya gözləntiləri olduqca mühüm rol oynayır. Çünki bu günlər siz həm biznes, əhali, gələcək inflyasiya haqqında nə düşünür? Biz özümüz Mərkəzi Statistika Komitəsi ilə birlikdə 4000-dən çox ailə təsərrüfatında sorular aparmışıq və bütövlükdə gələcəkdə ilin sonuna qədər inflyasiyanın sürətlənməsini gözləyən əhalinin sayı 2%-dir. Yəni əhalinin 98%-i ilin qalan dövründə inflyasiyanın sürətlənməsinə inanmır. Bu cümlədən də biznesdə, tölükdə makroiqtisadi sabitliyə, inflyasiyanın dinamikasına olan inam da bizim apardığımız, orada da sorular aparırız. Bu inam kifayət qədər yuxarıdır. Tölükdə inflyasiya səviyyəsinin aşağı olması şəraitində Mərkəzi Bank ardıcıl olaraq monetar siyasəti, pul kredit siyasətini yumşalmaq zorunda addımlar atır. Biz 2018-dən bəri, deməli 18%-dən bu günlər uçot dərəcəsini 8,25%-ə qədər yendirmişik. Monetar siyasətinin yumşaldılmasının digər istiqaməti bütünlükdə mükəmmiyyət yumşaldılması, yəni biz iqtisadiyyətə verdiyimiz pulun həcmidir. Cariyə də bu 9%-dir, amma son 2 ildə cənab prezident bu pul bazası deyilən bizim deməli əsas deməli göstəricimiz 37%-dən çox yuxarı qalxıbdır. Bu da bütünlükdə aşağı inflyasiya şəraitində iqtisadiyyatda canlanma, kredit aktivliyinin artması istiqamətində edilir ki, bankların kifayət qədər resursları olsun ki, bu vəsaitlərdən istifadə edə bilsin. Bütünlükdə iqtisadiyyatda faiz dərəcələrinin aşağı düşməsini müşahidə edirik. Baxmayaraq ki, bəli, bütünlükdə hansı ki, ümumi fonu formalaşdıran yüksək istehlak kreditləri faiz olur, amma biznes kreditlər, yeni vermiş biznes kreditlərin orta faiz dərəcəsi cari ildə 11%-dir və 5% bəndi aşağı düşübdür. 5% bəndi aşağı düşübdür. Bu bütünlükdə bizim uçot dərəcəsinə yaxındır və onu göstərir ki, Mərkəzi Bank uçot dərəcəsi, faiz siyasəti artıq bütünlükdə biznes kreditləri üzrə, həm də əhalinin əmanətlərinin faizinin formalaşmasında mühüm rol oynamağa başlayır. Dedollarlaşması deməli, bizim o krizis dövründə dollarizasiya baş verdi. Bugün biz görürük ki, dollarizasiya aşağı düşməyə başlayıbdır. 2016-da pik nöqtəsi 85%-dən dollarizasiya artıq 56, əmanətlər üzrə 56%-ə, kreditlər üzrə 52%-dən 35%-ə qədər aşağı düşmüşdür. Kredit aktivliyi davam edir, deməli, cari ildə 6 ayda 3,6% kreditlər artmışdır. Lakin bu zaman başlayacaq olaraq bu artım 9%-dən çox istehlak kreditləri tərəfindən baş vermişdir. Amma biznes kreditlərdə, real sektorda kreditlər bir qədər azalmışdır, 0,3%. Bu, biz hesab edirik ki, Mərkəzi Bank hesab edir ki, biz diqqətli olmalıyıq, istehlak kreditlərinin artması diqqətlə izlənilməlidir. Həm bütövlükdə, həm əhalinin borc yükünün deməli artması hesabına, həm də bütövlükdə portfeldə, bank sektorunun portfelində bunun 50%-ə yaxınlaşması, yəni biz izləməliyik ki, bu nə dərəcədə sabahsı, hansı problemlər yaradılır. Bank sektorunda əhəmiyyətli likvidlik var bu günlərsə, amma biz yenə görürük ki, biznes kreditləri artmır. Görünür, kompleks regulativ, stimullaşdırıcı tədbirlər görmək lazım gələcəkdir ki, bütünlükdə bu kreditlər real sektora geçsin və bütünlükdə ölkədə daxili investisiya prosesini dəstəkləsinlər. Sizin fərmanınızla, təşəbbüsünüzlə və əhalinin devalvasiya dövründə zərər gördüyü valyuta kreditlərinin kompensasiya olunması prosesi tam başa çatıbdır, vəsaitlər əhaliyə ödənibdir və manat kreditləri restrukturizasiyası üzrə hazırlıq işləri yekunlaşıbdır və görünür ki, yaxın vaxtlarda biz əlaqədar qurumlarla birlikdə bu vəsaitlərin əhaliyə verilməsini təmin edəcək. İqtisadi artım haqqında deyildi, o davamlıdır. Bütünlükdə 6 rübdür ki, ümumi iqtisadi artım 10 rübdürsə, deməli, qeyri-neft sektorunda iqtisadi artım davam edir və onun davamlılığını göstərir. İlin sonuna qədər qarşıda olan vəzifə, qısa olaraq cənab prezident, bu makroiqtisadi sabitliyin qorunub saxlanmasıdır və onun inkişaf etdirilməsidir. Onu təmin etməliyik ki, sentyabr ayında artıq sizin fərmanla müəyyən etdiyiniz sosial paketin ikinci mərhələsi başlayır. Bu bütövlükdə bir daha buna həm sosial bir paket kimi yox,
biz daha da həm də bütövlükdə yeni iqtisadi modelin, iqtisadi artım modelinin bir ünsürü kimi baxırıq ki, çünki bütövlükdə halen daxili tələbinin canlanması, bütövlükdə daxili istehsalın canlanmasına, bütövlükdə bu ixracın şaxələnməsinə dəstək verəcəkdir. Başlıca vəzifəmiz bütövlükdə bu sosial proqramların, əhalinin real gəlirlərinin artması prosesini dəstəkləmək, aşağı inflyasiya nail olmaqdır. Burada Mərkəzi Bankın hökumətlə çox yaxşı koordinasiya olunmuş işi nəzərdə tutulur və bu işləri biz Maliyyə Sabitliyi Şurasında müntəzəm müzakirə edirik bu məsələləri. Hesab edirik ki, biz buna nail ola biləcəyik. Əyləşin, sağ olun. Büdcə daxil olmaları ilə bağlı mən rəqəmi səsləndirdim. 440 milyon manatdan çox vəsait daxil olub Vergilər Nazirliyi və Gömrük Komitəsi xətti ilə və hesab edirəm ki, ilin sonuna qədər bu yolla biz gedəcəyik və indi proqnoz verməyə çətindir, amma hesab edirəm ki, haradasa 700-800 milyon manat plandan əlavə vəsait gözlənilir. Təşəkkürlər, Məhtərəm Cənab Prezident. İzninizlə çox suallar əqlən mövcud vəziyyət barədə və sizin səsləndirdiyiniz sual barədə məruzə edərdim. 6 ay üzrə cari daxil olma vergilər nazirliyi tərəfindən təmin olunmuş manat məbləği 4 milyar 954 milyon manat təşkil edir. Onlardan 3 milyar 633 milyonu vergi və dövlət rüsumları, 1 milyar 221 milyon məcburi sosial sığorta və işsizlikdən sığorta haqqı təmin edilib bir icma büdcəyə. Bu müvafiq olaraq 108,8% vergilər üzrə və müvafiq olaraq 112,5% və 116% məcburi sosial sığorta və işsizlikdən sığorta üzrə rəqəmdir. İnanırıq ki, bu tempin saxlanılmasını biz nail olacağıq, yaxından işləyirik hörmətli həmkarlarımızla, Dövlət Gömrük Komitəsindən də 6 ayda orada da 108% fəsdə olan məlumata görə proqnozun icrası təşkil edibdir. Bu nəticələrin kökündə duran əsas səbəblər ilk növbədə vergi siyasəti və inzibatçılığında sizin rəhbərliyinizlə həyata keçirilən islahatlar olmuşdur. İkincisi, həmkar qurumlarımızla yaxından komanda şəklində birgə işimiz, məlumat mübadiləmiz. Üçüncüsü, vergi ödəyiciləri ilə münasibətlərimizin təbiətinin dəyişdirilməsi və nəhayət kölgə iqtisadiyyəti ilə mübarizədə uğurlarımız, o cümlədən dövriyyə və iş yerlərinin kölgədən çıxarılması. İzninizlə, mən xüsusilə maraq kəsb edən müəyyən meyllərə və trendlara da diqqətinizi cəlb etmək istərdim. Belə ki, vergi daxil olmalarında qeyri-neft sektorun payı 70,1% çatmışdır. Bu, 2018-ci ildə müqayisədə 65,8% müqayisədə əhəmiyyətli artımdır. Ümumilikdə qeyri-neft sektoruna daxil olmanın artım tempi 14,3% təşkil edibdir. Bu da iqtisadiyyatın müvafiq sektorun artım tempini üstələyir və illik proqnozun 51,1%-ni artıq icra etmiş. Qeyri-neft sektorun özündə isə özəl sektorun payı çox yüksəkdir. 77% özəl sektor tərəfindən təmin edilibdir. Vergi islahatlarının nəticəsində əmək müqavilələrin sayında əhəmiyyətli artım qeyd edirik. Toplam 6 ay ərzində 101 min yeni əmək müqaviləsi qeydiyyat alınıbdır və bu rəqəmin 77 mini özəl qeyri neft sektorunda qeyd alınıbdır. Bu da sizin göstərişinizlə həyata keçirilən bu sahəyə verilən vergi güzəşdiyi islahatının birbaşa nəticəsidir. Onu da qeyd etmək istəyirəm ki, vətəndaşlarımızın sərəncamında yalnız bu vergi güzəşdirilən gələn məbləğ, qalan məbləğ 6 ay ərzində 150 milyon manatı təşkil edibdir, hansı ki, öncəki illərdə vergi qismində ödənilirdir. Bu proses davam edir. Bugünə olan rəqəmlər də bunu göstərir ki, yıl ayında da bu proses eyni sürətlə davam edir. Aktiv obyektlərin sayında artım müşahidə edirik. 14% aktiv əlavə dəyər vergi ödəyicilərinin sayında isə 40% artım müşahidə edirik. Son olaraq vergi nəzarəti tədbirlərinin azaldılmasına məxsus olaraq qeyd etmək istəyirəm.
Belə ki, 2018-ci illə müqayisədə 2000 sər vergi yoxlamaları sayı 2.7 dəfə, 2017-ci illə müqayisədə isə 6 dəfə azaldılıbdır sər vergi yoxlamaları. Sevindirici hal ondan ibarətdir ki, biz həmçin özəl sektorun, ümumiyyətlə iqtisadiyyatın vergi siyasətinin və inzibatçılığın təsirini izləməyə çalışırıq və özəl sektorun bank sistemində Azərbaycan manatları hesablama hesablarında qalıq artımını nəzərinizə çatdırmaq istəyirəm. Bir il ərzində 49% artıbdır, ilin əvvəlindən isə 20%. Bu da biznesin həm nəqləşmədən bank vasitəsilə əməliyyatlara keçməyəm də ki, ölkə iqtisadiyyatına olan inanın hesab edirik ki, göstəricisidir. Büdcənin icrası ilə bağlı vəziyyət nə yerdədir? Qısa məlumat verin. Dürüm, cənab prezident, 2019-cu ilin dövlət büdcəsinin 6 aylıq icrasının göstəriciləri ölkə iqtisadiyyatında baş verən dinamik proseslərini təsdiqləyir. Belə ki, dövlət büdcəsinin xərcləri 100.2% səviyyəsində icra olunmuşdur, 10 milyard 951 milyon manat. Dövlət büdcəsinin gəlirləri isə 10 milyard 406 milyon manat məbləğində icra olunmuşdur. Dövlət büdcəsinin xərcləri artıqlaması ilə icra olunmuşdur. Qeyd etməliyəm ki, siz artıq qeyd etdiniz ismi, cənab prezident, büdcənin əsas təmin edən orqanları, yəni Vergilər Nazirliyi və Dövlət Gömrük Komitəsi tərəfindən proqnoz göstəriciləri 108% icra olunmuşdur, çox yüksək göstəricilərdir. Və Vergilər Nazirliyi xətti ilə yaxşı göstəricilərin biri də ondan ibarətdir ki, qeyri-neft gəlirləri 70% deməli, vergi daxil olmalarını deməli, təşkil etmişdir. Sayr daxil olmalarda da vəziyyət qənaətbəxşdir. Yəni, büdcədən kənar daxil olmalar daxil olur. Bir qədər biz gözlədiyimiz templərdən aşağıda olsa, biz ümid edirik ki, ildin sonuna bu vəziyyət düzələcəkdir. Bəzi məsələlərə mən xüsusi olaraq toxunmaq istəyirdim, cənab prezident. Burada vergilərin və gömrüklərin yığımlarının təmin edilməsində böyük hesab edirəm ki, məsələlərdən biri bizim dövlət əsaslı vəsait quruluşu xərclərimizin ahənglər icra olunmasıdır. Cari ildə qeyd etməliyəm ki, 5 milyard 980 milyon bizim dövlət əsaslı vəsait quruluşu üzrə xərclərimizin 37% hələ ki 6 ay ərzində icra olunub. Bunun bəzi obyektiv səbəbləri var. Onunla bağlıdır ki, bu məbləğdə təxminən 1 milyard 140 milyon kreditlər nəzərdə tutulub, həmin vəsaitlər, bu kreditlərin istifadə əmsalı əfsal olsun ki, o qədər də yüksək deyil. Hesab edirik ki, aidiyyəti bizim qurumlarımız, hansılar ki, bu kreditlərin icrası ilə məşğuldur, bunlar bu işləri sürətləndirməlidirlər. Bəzi xalqlar şübhəsiz ki, təkcə onlardan asılı deyil, müəyyən satılma prosedurlar var, beynəlxalq maliyyə qurumları tərəfindən onlar gözlənilməlidir, bunlar da müəyyən vaxt tələb edir. Bir sıra hallarda Azərbaycan dövlət satılmaları haqqında qanvericilər uyğun olaraq deməli, tədbirlər görülməlidir. Bunların ləngiməsi nəticəsində dövlət büdcəsinin vəsaitləri əsasən də infrastruktur layihələrinin həyata keçirilməsi üzrə burada müəyyən hesab edirik ki, biz geriləmələr var. Bu isə həm bizim vergi gömrük orqanlarının işini və nəticə etibarilə dövlət büdcəsinin həm gəlirlər proqnozunun və xərclərinin icrasında müəyyən bizə maneələr yarada bilər. Ona görə ki, biz çalışırıq ki, dövlət büdcəsinin xərcləri bunlar ahəngdar icra olunsun və xərclərin böyük bir hissəsi ilin sonunda noyabr-dekabr aylarına təsadüf etməsin. Dövlət büdcəsinin icrası tam təmin olunur. O cümlədən sizin tərəfinizdən qəbul edilmiş sosial təşəbbüslər proqramı tam maliyyələşdirilib. Kreditlərlə bağlı sizin qəbul etdiniz, çox humanist bir qərarınızın icrası təmin olunmuşdur və qısa müddət ərzində aidiyyəti orqanlar tərəfindən. Dövlət borcu sahəsində də, cənab prezident, bütün öhdəliklər yerinə yetirilməkdədir. Sizin tərəfinizdən
təsdiq olunmuş orta uzun müddətli dövlət borcunun idarə edilməsi strategiyasına tam əməl olunmaqdadır. Siz qeyd etdiniz kimi, borcun səviyyəsini endirməyə nail olmuşuq və bu səviyyədə saxlanılmasını biz təmin edirik. Onu da qeyd etmək istərdim ki, cənab prezident, bizim borcumuzun eyni zamanda dövlət tərəfindən bəzi əhəmiyyətli layihələrə dövlət zəmanətləri verilir. O cümlədən belə mühüm layihələrdən biri də Cənub Qaz Dəhlizi layihəsidir. Sevindirici haldır ki, biz sizə məruzə etmişdik ki, bu layihə üzrə nəzərdə tutulmuş deməli, maliyyələşdirməyə tam ehtiyac yaranmamışdır. Yəni, lakin xarici maliyyə qurumları ilə bizim danışıqlarımız aparılmışdır. Yəni, onlar bu vəsaitləri ayırmağa hazır idilər. Amma birinci paket olaraq biz 2 milyardlıq deməli, borclanmadan imtina elədik, buna ehtiyac yaranmamışdır. İndi də əlavə sevindirici haldır ki, artıq Dünya Bankının çox tərəfli investisiya təminatı agentliyi ilə, MİQA ilə bizim Cənubi Qaz Dəhlizi şirkəti tərəfindən kredit müqaviləsi bağlanmışdır, $750 milyon məbləğində. İndi isə onun da götürülməsinə, o kreditin götürülməsinə ehtiyac yaranmır. Yəni, həm qənaət hesabına bu layihə üzrə, həm də ki, artıq layihənin işə salınması ilə əlaqədar bizim o şirkətimiz artıq deməli, sərbəst maliyyə haqqına malik olmuşdur və o vəsait hesabında bu borcları təmin edir. Ümumiyyətlə, cənab prezident, qeyd etmək istərdim ki, ilin sonuna dək dövlət büdcəsi qarşısında olan öhdəliklərin tam təmin edilməsi üçün hesab edirik ki, bütün şərait yaradılıb. Ələxüsus, çox ümid verici haldır ki, bizim dövlət büdcəsi daxil olmanı təmin edən orqanlar tərəfindən proqnoz göstəricilər artımlarla icra olunmaqdır. Əyləşim. Kənd təsərrüfatında bu il rekord göstərici əldə edilib və qeyd etdiyim kimi bu aparılan islahatlar nəticəsində mümkündür. Müxtəlif istiqamətli addımlar kənd təsərrüfatında canlanmaya gətirib çıxarıb və əlbəttə ki, dövlət dəstəyi hər zaman olduğu kimi bu ildə göstərilir, bundan sonra da göstəriləcək. Bu istiqamətdə atılan addımlar artıq real nəticələr verir və kənd təsərrüfatı uğurla inkişaf edir. Əsasən bitkiçilik sahəsində, heyvandarlıqda artım hardasa 3%-a yaxındır. Hesab edirəm ki, bu sahiyədə daha da böyük diqqət göstərilməlidir ki, heyvandarlıq da əhəmiyyətli dərəcədə artsın. Taxıl istehsalı məndə olan məlumata görə 40% artıb və məhsuldarlıq da kifayət qədər yüksəkdir əvvəlki illərlə müqayisədə 30 sentnerdən çoxdur orta məhsuldarlıq. Ancaq elə təsərrüfatlar var ki, orada məhsuldarlıq 60 sentnerdən və ondan da çoxdur. Yəni, onu göstərir ki, müasir yanaşma kənd təsərrüfatının elmi əsaslarla inkişafı məhsuldarlığı böyük dərəcədə artırır və artıracaq. Digər məhsulların istehsalı artıb, beləliklə, bostan məhsulları təxminən 40%, meyvə 20%-dən çox, barama 25%, tərəvəz 14%. Yəni, ixracımız da artır və əlbəttə ki, növbəti illərdə biz bu istiqamətdə öz siyasətimizi apararaq özümüzü daha da böyük nəticələrə gətirib çatdıracaq. Bu sahədə görülmüş işlərlə bağlı söz verilir Kənd Təsərrüfatı Naziri İnam Kərimov. Möhtərəm cənab prezident, sizin tərəfinizdən həyata keçirilən aqrar islahat tədbirləri üzrə tədbirlər davam etdirilir və görülmüş sistemli tədbirlər öz müsbət nəticəsini verməkdədir. Bütün sahələrdə bitkiçilik, həmçinin heyvanların sahəsində artım müşahidə edilir. Bu illər bizim qarşımızda əsas vəzifələrdən biri fermerlərin daim yanında olmaq, onların üzləşdiyi problemin həllində yaxından çıxış etməkdir. Əsas qayğımız və vəzifəmiz bizim əsas əkin balansımızı təşkil edən taxılçılıqla bağlı olmuşdur. 1 milyon 12 min hektar bu illəri taxıl əkin həyata keçirilmişdir və bunlardan 670 mini buğda, 342 mini arpa təşkil etmişdir. Həyata keçirilən tədbirlər nəticəsində əsas məsələ düzgün texnika təminatının
təmin edilməsi olmuşdur. Belə ki, hər il fermerlərimiz bu sahələ bağlı çox sayda müraciətlər etmişdi. Amma dislokasiya sisteminin qurulması, xüsusilə də müasir avadanlıqlardan istifadə edilməsi, kombaynlara GPS quraşdırılması və kombaynların düzgün dislokasiyası nəticəsində bu illəri taxıl biçimi 20 gün tez başa çatmışdır. Və bu məhsuldarlıq da bu illəri daha yüksək olmuşdur. Ötən illə nisbətən təxminən 2 sentiner, hər hektara 2 sentiner daha çox məhsul əldə edilmişdir. Bununla yanaşı, qarşımızda, hal-hazırda qarşımızda duran əsas vəzifə pambıqçılığın inkişafı ilə bağlıdır və pambığın tədarükü ilə bağlı növbəti ayda sentyabrda başlayacaqdır. Həm texniki təminatının, həm də gübrə təminatının təmin olunması üçün işlər həyata keçiriləcəkdir. Əsas fermerləri sevindirən hallardan biri odur ki, sizin həyata lizing fəaliyyəti ilə bağlı həyata keçirdiyiniz islahat nəticəsində artıq bazarda tam liberallaşma mövcuddur. Artıq dövlət tərəfindən tətbiq edilən güzəşlər və subsidiyalar bütün təhsilatçı şirkətlərə tətbiq edilir və bazarda təxminən texnikanın qiymətində 30% ucuzlaşma baş vermişdir. Subsidiyalarla bağlı sizin həyata keçirdiyiniz islahat nəticəsində hesab edirik ki, gübrələrlə bağlı bu liberallaşmada gələn ildən tam həyata keçiriləcəkdir. Gübrənin həm əlçatanlığı, həm də qiymətində kifayət qədər ucuzlaşma baş verəcəkdir. Hal-hazırda bizim qarşımızda duran vəzifə gübrə ilə bağlı gübrənin əlçatanlığını daha da yaxşılaşdırmaqdır. Çünki bəzi hallarda vətəndaşlarımız və fermerlərimiz gübrənin əldə edilməsi üçün böyük məsafələr qəd etməyə çalışır. Ona görə də Kənd Təsərrüfatı Nazirliyi bu ildə gübrənin səyyar satışına həyata keçirmişdir və gübrəni fermerlərin birbaşa həyətlərinə və təsərrüfatlarına çatdırmışdır. Qarşımıza qoyduğumuz əsas vəzifələrdən biri, möhtərəm cənab prezident, elektron kənd təsərrüfatının təşkilidir. Hal-hazırda artıq 300 mindən çox fermer elektron kənd təsərrüfatında qeydiyyatdan keçmişdir və gələn ilin yanvar ayından artıq subsidiyaların verilməsi tam elektron formada həyata keçiriləcəkdir və elektron kənd təsərrüfatı sistemi həmçinin bizə imkan verəcəkdir ki, əvvəlcədən biz fermerlərimizin əkinlərini planlaşdıraq və proqnozlaşdıraq. Belə ki, fermerlərimiz məcburi qaydada, mütləq qaydada öz əkin planlarını elektron kənd təsərrüfatında bəyan etməlidirlər. Bununla yanaşı, digər vacib sizin tərəfinizdən həyata keçirilən islahat yeni subsidiya sistemi ilə bağlıdır. Hal-hazırda subsidiya sisteminin tətbiqi ilə bağlı hazırlıq işləri həyata keçirilir və 2020-ci ilin yanvar ayında artıq subsidiyalar yeni sistemlə həyata keçiriləcəkdir və bu da məhsuldarlığın artırılması ilk növbədə, məşğulluğun artırılması, ərzaq təhlükəsinin daha da yaxşılaşdırılması və bizim kənd təsərrüfatı sayəsində ixraz potensialımızın yaxşılaşdırılmasına imkan verəcəkdir. Əyləşin. Bu sahədə də işlər uğurla gedir. Kənd təsərrüfatı hər bir ölkə üçün önəmli sahədir və ərzaq təhlükəsinin təmin edilməsi bizim üçün əsas vəzifədir. Eyni zamanda biz öz ixrac imkanlarımızı da genişləndiririk. Fermerlər üçün əlavə güzəşlər göstərilir. Texnika ilə bağlı təminat yüksək səviyyədədir. Bu il 700-dən çox texnikanın satılması artıq təmin edilibdir. Və əvvəlki illərdə böyük sayda kənd təsərrüfatı texnikasının alınması hesabına biz kənd təsərrüfatının inkişafına nail ola bildik. Əlbəttə, burada müasir texnologiyalar, müasir suvarma sistemləri rol oynayır. İndi Azərbaycanda azot gübrəsi zavodu da fəaliyyət göstərir. Yəni, xaricdən azot gübrəsinin alınmasına ehtiyac qalmır. Pivot tipli suvarma sistemləri Azərbaycanda istehsal edilməyə başlamışdır. Yəni, bu sahədə biz özümüzü təmin etmək üçün əlbəttə ki, çox ciddi addımlar atırıq və növbəti illərdə əminəm ki, bu sahədə daha da böyük nəticələr əldə ediləcək. Məndə olan məlumata görə bizdə nəqdsiz ödənişlər hələ də aşağı səviyyədədir və bu sahədə hesab edirəm ki, çox ciddi addımlar atılmalıdır. Çünki biz çalışmalıyıq ki, nəqdsiz ödənişlərin həcmi artsın, post terminallarının sayı da artmalıdır, ancaq mənə verilən məlumata görə onların sayı artmır. Və bu problem öz həllini tapmalıdır. Çünki nəqdsiz ödənişlərin aşağı səviyyədə olması
Elbette ki kölge iktisadiyatını gidalandırır. Ve kölge iktisadiyatı ile mübarize bizim için de esas meselelerden biridir. Ve bugün burada verilen məlumat onu gösterir ki, bu istiqamette önemli adımlar atılıb. Yani 100 binden çok emek müqaviləsi bağlanıb, hansılar ki, evveler kölge iktisadiyatında faaliyet gösterirdi bu insanlar. Ancak nəqsiz ödənişlerin aşağı seviyede olması elbette ki, kabul edilmezdir. Ve tapşırı veririm ki, bu mesele təhlil edilsin ve ciddi adımlar atılmalıdır. Nəqsiz ödənişlerin ümumi həcmi Azerbaycan'da 2 milyard 300 milyon dolardı. Öyle de. Yani bu sahaya çok ciddi dikkat gösterilmelidir. Ve bakmayarak ki inflasiya aşağı seviyededir, ancak bazı hallarda süni kıymet artımı da müşahid olunur. Ve bu meseleyle bağlı müvafiq qurumlar ciddi məşğul olmalıdırlar. Mənə məlumat verilən kimi dərhal göstərişlər verilir. Yani istehlak bazarına daim nəzarət olmalıdır. Çünkü burada kartel sövdələşmələri de istisna değil. Və əlbəttə ki, biz süni qiymət artımına yol verə bilmərik. Çox ciddi nəzarət mexanizmi olmalıdır və bu sahə daim diqqət mərkəzində olmalıdır. Bakı şəhərində bir çox layihələr icra edilir, o cümlədən kommunal təsərrüfat yenilənir, 400-dən çox lift alınır və quraşdırılır. 50-dən çox nümunəvi həyat artıq abadlaşdırılıb və vətəndaşların sərəncamına verilir. Şəhər nəqliyyatı üçün 300 yeni müasir avtobus gətirilir və bu oradan da böyük irəliləyiş olacaq. Çünki şəhər nəqliyyatının müasirləşməsi bizim üçün çox önəmlidir, vətəndaşların rahatlığı üçün. Təhlükəsizlik tədbirləri üçün metro vaqonları alınır və metro tikintisi həyata keçirilir. Deyə bilərəm ki, Bakı şəhəri o şəhərlərdəndir ki, burada metro tikintisi aparılır və postsovet məkanında biz burada sayılan şəhərlər arasındayıq. Ümumiyyətcə, Bakı şəhərinin abadlaşması, müasirləşməsi, gözəlləşməsi istiqamətində çox böyük işlər görülüb. Bugün Bakı dünyanın ən gözəl şəhərlərindən biridir. Ancaq eyni zamanda mövcud problemlər də var və bu problemlər daim diqqət mərkəzində olmalıdır. Küçə işıqlandırılması hələ də lazımi səviyyədə deyil. Şəhər mərkəzi təbii ki, işıqlandırılır, ancaq bəzi yerlərdə küçə işıqlandırılması yoxdur. Bu məsələyə çox ciddi diqqət göstərilməlidir. İndi məişət tullantılarının idarə olunması istiqamətində addımlar atılır. Bir neçə il bundan əvvəl Balaxanıda böyük məişət tullantıları zavodu inşa edilmişdir, poligon salınmışdır, çeşidləmə aparılır və biz zəncir yaratmalıyıq qapıdan da məişət tullantıları zavoduna qədər bir vahid zəncir olmalıdır və hal-hazırda beynəlxalq məsləhətçilərin iştirakı ilə bu layihə Bakı şəhərində icra edilir. Şəhər ətrafı dəmir yolu xəttinin çəkilişi davam edir və bu da çox önəmli layihədir və Bakıda yeni istirahət zonaları yaradılır. Bakı bugün parklar, bağlar şəhəridir, istirahət zonaları vətəndaşların sərəncamına verilir və bu əhali tərəfindən yüksək qiymətləndirilir. İnşaat sektorunun canlandırılması istiqamətində addımlar atılır və hal-hazırda bir neçə yüz yaşayış binasının tikintisi gedir. Bakı şəhərində bu müsbət haldır, bu inşaat materialları sektoruna da müsbət təsir göstərir və iş yerlərinin yaradılması üçün şərait yaradır. Onu da bildirməliyəm ki, ilin əvvəlindən 60 min yeni iş yeri
açılmıştır. Onların bir hissesi devlet sektöründe açılmıştır. Biz bunu ona göre edirik ki, işsizliğin seviyesi aşağı seviyede olsun. Ona göre ödenişli ictimai iş yerlerinin yaratılması istikametinde önemli adımlar atılıb ve haradasa 40 mine yakın ödenişli ictimai iş yeri yaradılıbdır. Yani bu bizim sosyal sahede gördüğümüz işlerdi. Yani buna göre bu işler açılır ki vatandaşlar işle temin olunsunlar. Ancak hamımız yaxşı bilmeliyiz ki özel sektör iş yerlerinin yaratılmasına öz tövbəsini daha büyük həcmdə verməlidir. Və özel sektorun nümayəndələri ilə aparılan işler nəticəsində bu sahədə də biz artım görürük və iqtisadi canlanma əlbəttə ki iş yerlərinin yaradılmasına da gətirib çıxarır. Çünki bu daimi proses olmalıdır. Bizim əhalimiz artır. Müstəqillik dövründə təxminən 3 milyon artıbdır. Və bu il biz 10 milyonuncu vətəndaşın dünyaya gəlməsini sevinçlə qeyd eləmişik. Bu bizim böyük sərvətimizdir. Amma digər tərəfdən onu deməyə əsas verir ki, biz daim iş yerlərinin yaradılması ilə məşğul olmalıyıq. Sosial infrastrukturun yaradılması ilə məşğul olmalıyıq. Bu nəqliyyat sahəsində əlavə tədbirlər görülməlidir ki, artan əhali, vətəndaşlar özlərini rahat hiss eləsinlər, işlə təmin olunsunlar. Bu, bir də demək istəyirəm ki, daimi prosesdir. Çünki Azərbaycanın uğurlu inkişafı sənaye sahəsində, iqtisadi sahədə inkişaf əhalinin artımına bilavasitə təsir edən amildir və biz buna daim hazır olmalıyıq. Və iqtisadi artım üçün yeni mənbələr axtarılmalıdır ki, iqtisadi artım dayanıqlı olsun. Və qeyri-neft sektorunun inkişafı burada əsas rol oynayır. Ancaq onu da bilməliyik ki, iqtisadi inkişafımız üçün əsas bugün sektor neft-qaz sektorudur. Və bu sahədə də çox önəmli addımlar atılıb, Cənub-Qaz dəhlizinin icrası ilə bağlı çox əhəmiyyətli işlər görülüb və hal-hazırda Cənub-Qaz dəhlizinin icrası sona yaxınlaşır və onun sonuncu segmenti artıq onun icrası başa çatır. Bu tarixi layihədir və Cənub-Qaz dəhlizinin fəaliyyətə başlaması nəticəsində Azərbaycan əlavə gəlir əldə edəcəkdir. Hesab edirəm ki, 6 ayda görülmüş işlər təqdirə layiqdir. Azərbaycan dayanıqlı inkişaf yolu ilə gedir. Bir neçə il bundan əvvəl dünyanı sarsıdan və bizə də təsirsiz ötüşməyən iqtisadi maliyyə böhranı artıq arxada qalıb. Biz bu böhrandan şərəflə çıxa bilmişik. Öz valyuta resurslarımızı qoruya bilmişik və artırmışıq. Qeyd etdiyim kimi, təkcə 6 ay ərzində 4 milyard dollar əlavə valyuta ehtiyatları toplamışıq. Və əlbəttə ki, bu bizim gələcək işlərimiz üçün də yaxşı şərait yaradır. Ancaq vergi gömrük sistemində aparılan islahatlar, inzibatçılıq sahəsində görülən işlər və daxil olmaların artımı əlbəttə ki, büdcəmizin əsas mənbəyi olmalıdır. Vəsaitdən biz çox qənaətlə istifadə etməliyik. Xüsusilə dövlət investisiya layihələrinə çox ciddi nəzarət olmalıdır. Dövlət şirkətlərində korporativ idarə etmə sistemi yaradılmalıdır. Bu məsələ ilə bağlı göstərişlər verilib və hesab edirəm ki, tezliklə biz müasir korporativ qaydalarla idarə olunan şirkətləri görəcəyik. Yəni, bu çox önəmli məsələdir. İqtisadi sahədə bundan sonraki inkişaf üçün
Əlbəttə ki, biz xarici ekspertləri də cəlb etməliyik, edirik. Biz beynəlxalq maliyyə qurumları ilə fəal işləyirik və bu iş bundan sonra da davam etdiriləcək. Yəni, iqtisadiyyatın yeni modeli bugün tələbat bundan ibarətdir. Və 2025-ci ilə qədər nəzərdə tutulmuş strateji yol xəritəsi bu məsələlərə cavab verir. Azərbaycan innovasiyalar yolu ilə, müasir idarə etmə yolu ilə, liberal iqtisadiyyat yolu ilə inkişaf etməlidir. Yəni, bütün lazımı tədbirlər görülüb. Və təsadüfi deyil ki, həm beynəlxalq maliyyə qurumları bunu qeyd edir, həm Azərbaycanda biznes mühitinin yaxşılaşdırılması istiqamətində aparılan işlər bunu göstərir ki, bugün iqtisadi sahədə Azərbaycan dünya miqyasında uğurlu inkişaf edən ölkələr sırasındadır. Və bununla paralel olaraq sosial sahəyə də biz çox böyük diqqət göstəririk. Və bu il reallaşan layihələr və milyardlarla dollar həcmində ölçülən bu layihələr, bu təşəbbüslər bizim niyyətimizi göstərir, bizim siyasətimizi göstərir. Göstərir ki, siyasətimizin mərkəzində Azərbaycan vətəndaşı dayanır. Bizim iqtisadi gücümüz sosial sahəyə bilavasitə təsir etməlidir və edir. Və bundan sonra da biz bu yolla gedəcəyik və əminəm ki, ilin sonuna qədər bütün nəzərdə tutulan vəzifələr icra ediləcəkdir.